Salam, əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz Zivər bəy Əhmədbəyov mətni üzərində iş və cümlə üzvləri haqqında ümumi məlumat olacaq. Dərsin sonunda biz hansı təlim nəticələrini əldə edəcəyik? Biz bugün sizinlə mətnə əsasən tərtib olunmuş sualları cavablandıracaq və cümlə üzvləri arasındakı sintaksik əlaqəni müəyyənləşdirəcək. Dərsliyinizdə sizə Zivər bəy Əhmədbəyov mətni təqdim edilmişdir. Zivər bəy Əhmədbəyov kimdir? Zivər bəy Əhmədbəyov Azərbaycanın ilk ali təhsilli memarıdır. O, Şamaxıda anadan olmuş və 1925-ci ildə Bakıda vəfat etmişdir. Azərbaycan Demokrasi Respublikası dövründə Bakının baş memarı təyin edilmişdir. Onun Bakıya, Azərbaycana verdiyi töhfələr içərisində Bakıdakı Təzəpir məscidi, Əmircandakı Murtuza Muxtarov məscidi, Şamaxıdakı Cümə məscidi və İmam məscidlərini və digər yaşayış evlərini nümunə göstərmək olar. Zivər bəy Əhmədbəyovun həyat və yaradıcılığı haqqında sizə təqdim olunan mətindən tanış olacaqsınız. Oradakı məlumatları özünüz üçün qeyd edəcəksiniz. İndi isə biz mətnə əsasən tərtib olunmuş sualları cavablandırmağa çalışacağıq. Biz artıq sizinlə mətn əsasında tərtib olunmuş suallar haqqında danışmışıq və bu sualların necə tərtib olunması, hansı tipdə olması haqqında sizin məlumatınız var. Bildiyiniz kimi suallar iki cür olur. Faktoloji suallar, yəni konkret faktlarla cavablandırılması tələb olunan suallar və mətndən oxuduqlarınız əsasında nəticə çıxararaq cavablandırmağınız tələb olunan suallar. Sizə indi təqdim olunan suallar mətndən oxuduğunuz məlumat əsasında nəticə çıxartmaqla cavablandırmaq tələb olunan suallardır. Gəlin suallara diqqət yetirək. Həsən bəy Zərdabi niyə Zivər bəy Əhmədbəyovə fəaliyyətini Bakıda davam etdirməyi məsləhət görür? Mətndə qeyd edilir ki, Zivər bəy Əhmədbəyov Sankt-Peterburqda təhsil alır və burada artıq öz istedadı və bacarığı ilə seçilərək diqqət cəlb edir və Rusiya Memarlıq və Zərif Sənədlər İttifaqına üzv seçilir. Sankt-Peterburqda olarkən o Həsən bəy Zərdabi və İsmail bəy Qasparalı ilə görüşür. Gəncin çox istedadlı və bacarıqlı olduğunu görən Həsən bəy Zərdabi ona məsləhət görür ki, o öz fəaliyyətini Bakıda davam etdirsin. Sualı biz bu cür cavablandıra bilərik ki, Həsən bəy Zərdabi bu cür istedadlı və bacarıqlı gəncin öz bacarığını, istedadını öz vətəninə, xalqına xidmət edərək istifadə etməsini düşündüyü və uyğun bildiyi üçün gənc memara öz fəaliyyətini Bakıda davam etdirməyi tövsiyə edir. Digər suala diqqət yetirək. Zivər bəy Əhmədbəyov sizcə hansı töhfəni nəzərdə tuturdu? Mətində belə bir hissə var. Həsən bəy Zərdabi və İsmail bəy Qasparalı ilə olan görüş Zivər bəy Əhmədbəyovə çox böyük təsir edir və onda dərin iz buraxır. Və hətta Həsən bəy Zərdabiyə yazdığı məktubda Zivər bəy Əhmədbəyov belə bir cümlə işlədir. Sizinlə olan görüşüm hələ də xatirimdədir. Mənə vermiş olduğunuz töhfəni əsla unutmayacağım. İnanıram ki, ən qısa zamanda yenə də görüşəcəyik. Buradakı töhfə sözsüz ki, biz yenə də mətindən nəticə çıxardaraq bu sualı cavablandırırıq. Əlbəttə, Həsən bəy Zərdabi İsmail bəy Qasparalı kimi böyük şəxsiyyətlərlə görüşmək bu gənc memar üçün çox böyük şərəf idi, fəxr idi. Sözsüz ki, bu görüşdən onlardan öyrəndiyi fikirlər, onlardan qazandığı düşüncələr bu gəncə mənəvi bir töhfə idi. Bunun üçün də Zivər bəy Əhmədbəyov belə qeyd edirdi ki, sizdən görüş zamanı aldığım bu töhfəni heç vaxt unutmayacağım. İndi isə qrammatik mövzumuza keçək. Bugünkü mövzumuz cümlə üzvləri haqqında ümumi məlumatdır. Siz artıq aşağı siniflərdən, hətta ibtidai siniflərdən başlayaraq cümlə üzvləri haqqında məlumat əldə etmişsiniz. 6-cı sinifdə siz cümlənin baş üzvləri, mübtəda və xəbər haqqında məlumatınız var. Bugün biz sizinlə cümlə üzvləri haqqında bir daha əldə etdiyimiz məlumatları ümumiləşdirəcəyik və növbəti dərslərimizdə hər bir cümlə üzvü haqqında daha ətraflı danışacağıq.
Cümlə özləri ümumiyyətlə nədir? Bildiyiniz kimi, hər bir söz cümlədən kənar, yəni kontekstdən kənar olanda o yalnız nitq hissəsi kimi özünü göstərə bilir. Yəni onun üzərində biz morfoloji əlamətləri müəyyənləşdirə bilərik. Cümlə üzvü yalnız cümlənin daxilində formalaşan bir anlayışdır. Cümlədə sözlər və söz birləşmələri arasında yaranan leksik və qrammatik əlaqə nəticəsində sözlər və söz birləşmələri cümlə üzvlərinə keçir. Cümlə üzvləri olması üçün sözlərin hansı tələblərə cavab verməsi lazımdır? Birinci, müstəqil leksik məna daşıması və müəyyən bir suala cavab verməsi. Əgər xatırlayırsınızsa siz, yenə də aşağı siniflərdə əsas və köməkçi nitq hissələri haqqında ümumi məlumat öyrənəndə biz orada qeyd etmişdik ki, əsas nitq hissələrinin məhz müstəqil leksik məna daşıması və müəyyən bir suala cavab verə bilməsi onların cümlədə cümlə üzvü rolunda çıxış etməsinə imkan verir. Gəlin cümlə üzvləri haqqında bu vaxta qədər bildiyimiz məlumatı bir daha təkrarlayaq. Cümlə üzvləri iki cür olur: baş üzvlər və ikinci dərəcəli üzvlər. Baş üzvlər mübtəda və xəbər, ikinci dərəcəli üzvlər isə tamamlıq, təyin, zərflikdir. Dərsliyinizdə sizə belə bir tapşırıq verilmişdir. Verilmiş cümlələri sintaktik təhlil edəcəksiniz və cümlə üzvləri arasında sintaktik əlaqəni müəyyənləşdirəcəksiniz. Gəlin cümlələri sintaktik təhlil edək. Cavanşir qalası İsmayıllı rayonu ərazisində yerləşir. Nə edir? Yerləşir. Nə yerləşir Cavanşir qalası? Harda yerləşir? İsmayıllı rayonu ərazisində cümlənin zərfliyidir. Biz sizinlə sintaktik əlaqələr mövzusunu keçəndə sizinlə onu müəyyənləşdirmişdik ki, cümlədə mübtəda və xəbər arasında uzlaşma əlaqəsi olur və belə olan halda mübtəda əsas tərəf, xəbər isə aslı tərəf kimi çıxış edir. Deməli, bu cümlədə yerləşir sözü Cavanşir qalası sözünə uzlaşma əlaqəsi ilə bağlanır. Zərfliklə xəbər arasında isə yaranan əlaqə hal şəkilçisinin köməyi ilə əmələ gəlmişdir. Burada əsas tərəf xəbər, zərflik isə aslı tərəf kimi çıxış edir. Qala Qafqaz Albaniyasında Mehranilər sülaləsinin hakimiyyəti dövründə tikilmişdir. Nə tikilmişdir? Qala cümlənin mübtədasıdır. Harada tikilmişdir? Qafqaz Albaniyasında cümlənin zərfliyi. Və nə zaman tikilmişdir? Mehranilər sülaləsinin hakimiyyəti dövründə. Yenə də gəlin cümlə üzvləri arasında sintaktik əlaqəni müəyyənləşdirək. Xəbərlə mübtəda arasında uzlaşma əlaqəsidir. Qafqaz Albaniyasında tikilmişdir. Zərfliklə xəbər arasında olan əlaqə hal şəkilçisi vasitəsilə əmələ gələn əlaqədir və Mehranilər sülaləsinin hakimiyyəti dövründə tikilmişdir. Yenə də zərfliklə xəbər arasında olan əlaqə hal şəkilçisi vasitəsilə formalaşan əlaqədir. Digər cümlələri özünü sintaktik təhlil edəcəksiniz, cümlə üzvləri arasında sintaktik əlaqəni müəyyənləşdirəcəksiniz və tapşırığı yerinə yetirəndən sonra müəlliminizlə müzakirə etməyi unutmayın. Daha sonra sizə belə bir tapşırıq təqdim olunur. Verilmiş iki cümləni elə birləşdirib bir cümləyə çevirməlisiniz ki, cümlənin mənası dəyişməsin. Bir nümunə olaraq biz sizə göstəririk, digər cümlələri isə özünüz düzəldəcəksiniz. Cavanşir qalası İsmayıllı rayonu ərazisində yerləşir. Qafqaz Albaniyasında Mehranilər sülaləsinin hakimiyyəti dövründə tikilmişdir. Cümləni necə dəyişmək olar? Qafqaz Albaniyasında Mehranilər sülaləsinin hakimiyyəti dövründə tikilmiş Cavanşir qalası İsmayıllı rayonu ərazisində yerləşir. Daha bir nümunəyə diqqət yetirək. Bu qala hökmdar Cavanşir tərəfindən tikdirildiyi üçün onun adını daşıyır. Bu bir cümlə. Qalanın inzibati mərkəz kimi istifadə olunduğu güman edilir. Bu ikinci cümlə. Beləliklə, biz cümlənin mənasını dəyişmədən onu bir sadə cümlə kimi ifadə edirik. İnzibati mərkəz kimi istifadə olunduğu güman edilən bu qala hökmdar Cavanşir tərəfindən tikdirildiyi üçün onun adını daşıyır. Digər cümlələri siz özünüz ümumiləşdirəcəksiniz və müəlliminizlə müzakirə etməyi unutmayın. Əziz dostlar, bugünlük bu qədər. Sizə ev tapşırığı olaraq mən memar olsaydım mövzusunda təsviri xarakterli esse yazmaq tapşırılır. Özünüzü qoruyun, tez-tez əllərinizi yuyun, sosial məsafəyə riayət edin, çalışın ki, xəstələnməyin. Sağ olun, sağlıqla qalın. Yenidən görüşənə dək.
Salam, dəyərli 8-ci sinif şagirdləri. Bugünkü dərsimizin mövzusu Pifaqor teoremi olacaq. Məhz bugün öyrənəcəyimiz Pifaqor teoremi bəzi həndəsə məsələlərinin həllində bizə kömək edəcək. İndi isə Pifaqor teoremini öyrənək. Qeyd edək ki, Pifaqor teoremi düz bucaqlı üç bucağın tərəfləri arasında ödənilir və düz bucaqlı üç bucağın tərəflərini əlbəttə ki, katet və hipotenuz adlandırsaq, onda Pifaqor teoremini belə ifadə edə bilərik. Düz bucaqlı üç bucaqda hipotenuzun kvadratı katetlərin kvadratlar cəminə bərabərdir. Bir də təkrar edirəm, düz bucaqlı üç bucaqda hipotenuzun kvadratı katetlərin kvadratlar cəminə bərabərdir. İfadə etdiyimiz bu teoremi tərəflər üzərində göstərsək, əlbəttə ki, hipotenuz BC-dir, BC-nin kvadratı bərabərdir. Katetlər AB və AC olduğundan AB kvadrat üstəgəl AC kvadrat. Bu, düz bucaqlı üç bucağın tərəfləri üçün Pifaqor teoremini ifadə edir. İndi isə bu teoremdən istifadə edərək sadə məsələlərə baxaq. Verilən iki nümunəyə diqqət yetirək. Birinci nümunədə düz bucaqlı üç bucağın katetləri verilib hipotenuzun uzunluğunu tapmaq. İkinci məsələdə düz bucaqlı üç bucağın hipotenuzu və bir kateti verilib, digər katetin uzunluğunu tapmaq tələb olunur. Əlbəttə ki, biz verilən ədədləri müəyyən miqyasla yazmışıq. Yəni, parçaların uzunluğu müəyyən miqyasla verilib, təbii ki, şərti olaraq. Əvvəlcə, Pifaqor teoremini xatırlayaq. Qeyd etdi ki, düz bucaqlı üç bucaqda hipotenuzun kvadratı katetlərin kvadratlar cəminə bərabərdir. Yəni, x kvadrat bərabərdir 3-ün kvadratı üstəgəl 4-ün kvadratı. X kvadrat bərabərdir 9 üstəgəl 16 bərabərdir 25. Bu isə x-in 5 olduğunu göstərir. Digər məsələdə düz bucaqlı üç bucağın hipotenuzu və bir kateti verilib, digər katetin uzunluğunu tapmaq tələb olunur. Yenə də Pifaqor teoremini yazsaq, hipotenuzun kvadratı bərabərdir katetlərin kvadratlar cəmi. 5-in kvadratı üstəgəl A-nın kvadratı. Əlbəttə ki, A kvadrat bərabərdir 13-ün kvadratı 169, 5-in kvadratı 25 olduğundan 169-dan 25 çıxsaq 144 alırıq. Bu isə A-nın 12 olduğunu göstərir. Qeyd edək ki, düz bucaqlı üç bucaqda Pifaqor teoremindən istifadə zamanı tərəflərin üzərində ölçü vahidləri qeyd olunmayıbsa, o zaman məsələnin həllində tapdığımız tərəf də ölçü vahidsiz yazılır. Əlbəttə ki, tərəflərin yanında ölçü vahidləri yazılıbsa, ilk öncə bütün tərəflər eyni ölçü vahidləri ilə ifadə olunmalıdır. Verilmiş nümunəyə diqqət yetirək, düz bucaqlı ABC üç bucağıdır. CD, C təpəsindən hipotenuza çəkilmiş hündürlükdür və verilənlərə əsasən A və B parçalarının uzunluqlarını, yəni AC və BC katetlərinin uzunluğunu tapmaq lazımdır. Əvvəlcə, birinci, üç bucaq ADC-də göründüyü kimi katetlər CD və AD olduğundan hipotenuz B-dir və Pifaqor teoremini ifadə etsək, B kvadrat bərabərdir katetlərin kvadratlar cəmi, yəni 16 və 12-nin kvadratlar cəmi 16-nın kvadratı üstəgəl 12-nin kvadratı, B kvadrat bərabərdir 16-nın kvadratı 256, 12-nin kvadratı 144 olduğundan bu cəm 400-ə bərabərdir. Bu isə B-nin 20 olduğunu göstərir. Yəni,
katetləri 16 və 12 olan düz bucaqlı üç bucağın hipotenuzu 20-yə bərabərdir. Digər düz bucaqlı üç bucaq B, D, S üç bucağıdır. Üç bucaq B, D, S-də göründüyü kimi BD və CD katetlər, BC isə hipotenuzdur. Yenə də Pifaqor teoremini ifadə etsək, hipotenuzun kvadratı katetlərin kvadratlar cəminə bərabərdir. 9-un kvadratı üstə gəl 12-nin kvadratı. Bu isə 81 və 144-ün cəmi 225. Bu isə A-nın 15 olduğunu göstərir. Qeyd edək ki, A, S, B üç bucağı düz bucaqlı üç bucaqdır. S, D hündürlüyünün bu üç bucaqdan ayırdığı A, D, S və D, B, S üç bucaqlarında artıq B, S və A, S katetləri A, D, S və D, B, S üç bucaqlarının hipotenuzu oldu. Ona görə biz A və B tərəflərini taparkən A və B-yə həm bu, həm bu üç bucağın hipotenuzu kimi baxıb Pifaqor teoremini tətbiq etdik. Dəyərli şagirdlər, qeyd edək ki, Pifaqor teoremini düz bucaqlı A, B, S üç bucağının tərəfləri üzərində qurulmuş kvadratların sahələri ilə də ifadə etmək olur. Yəni, katetləri A və B, hipotenuzu S olan düz bucaqlı üç bucağın hipotenuzu üzərində qurulmuş kvadratın sahəsi S1 bərabərdir. Katetlərin üzərində qurulmuş kvadratların sahələri cəmi. Yəni, A kateti üzərində qurulmuş kvadratın sahəsini S2 ilə, B katetinin üzərində qurulmuş kvadratın sahəsini S3 ilə ifadə etsək, bu bərabərliyi alırıq. Bu isə tərəfi S olan kvadratın sahəsinin S kvadrat, tərəfi A olan kvadratın sahəsinin A kvadrat və tərəfi B olan kvadratın sahəsinin B kvadrat olduğunu göstərir. Yəni, biz Pifaqor teoremini katetlər və hipotenuz üzərində qurulmuş kvadratların sahələri ilə də ifadə etdik və bu ifadəni sadə bir nümunə üzərində tətbiq edək. Dəyərli şagirdlər, verilən nümunəyə diqqət yetirək. Katetləri AB, AC və hipotenuzu BC olan düz bucaqlı üç bucağın tərəfləri üzərində qurulmuş kvadratlarla bağlı bir məsələdir. Şərtdə qeyd olunur ki, katetlər üzərində qurulmuş kvadratların sahələri fərqi 7-yə bərabərdir. Hipotenuz üzərində qurulmuş kvadratın sahəsi 25-dir. ABC üç bucağının perimetrini tapın. Əvvəlcə AB katetini X-lə, AC katetini Y-lə və BC katetini Z ilə işarə etsək, onda S1 tərəfi X olan kvadratın sahəsi x kvadrat çıx, tərəfi y olan kvadratın sahəsi y kvadrat bərabər 7. Digər tərəfdən hipotenuzun kvadratı katetlərin kvadratlar cəminə bərabər olduğundan x kvadrat üstə gəl y kvadrat bərabərdir z kvadrat. Z kvadrat da bu, hipotenuz üzərində qurulmuş kvadratın sahəsi olduğundan şərtə görə 25 yaza bilərik. Təbii ki, bu bərabərlikləri tərəf-tərəfə toplasaq, 2x kvadrat bərabərdir 25 və 7-nin cəmi 32 alırıq. Bu isə x kvadrat 16, x-in 4 olduğunu göstərir. Və təbii ki, x-in 4 qiymətinə uyğun y-in qiymətini tapa bilərik. Əlbəttə ki, z 5 olduğundan z kvadrat bərabərdir x kvadrat üstə gəl y kvadrat Pifaqor teoremini ifadə edir və z-in yerinə 5 yazsaq, 25 bərabərdir x 4 olduğundan 16 üstə gəl y kvadrat. Bu
Bu isə 25-dən 16 çıxıb 9 alırıq. Y kvadratın 9 olması Y-in 3-ə bərabər olması deməkdir. Əlbəttə ki, düz bucaqlı üç bucağın tərəfləri X, Y, Z olduğundan X-i 4, Y-i 3, Z-in qiyməti də əvvəlcədən məlum idi, 5 idi. Düz bucaqlı üç bucağın perimetri bütün tərəflərin cəmi olduğundan P bərabərdir. 3 üstəgəl 4 üstəgəl 5, bu isə P-nin 12 olması deməkdir. Dəyərli şagirdlər, verilən nümunəyə diqqət yetirək. ABCD 4 bucaqlısında AC 56, AB 125, BD 100 olarsa, CD parçasının uzunluğunu tapmaq tələb olunur. Qeyd edək ki, tərəflər üzərində verilən ədədlərin yanında ölçü vahidi qeyd olunmadığı üçün biz onları 56, 125, 100 və tapdığımız parçanın uzunluğunu da bir ədədlə ifadə edəcəyik. Yəni, ölçü vahidi yazılmır. Əvvəlcə, AC və BD parçaları CD parçasına perpendikulyar olduğundan, təbii ki, AC və BD parçaları paraleldir. Onda A nöqtəsindən BD parçasına hər hansı bir AM perpendikulyarı çəksək, təbii ki, AM CD parçası ilə paralel olduğundan həm də uzunluqları bərabərdir. Çünki paralel düz xətlər arasında qalan perpendikulyar parçaların uzunluqları bərabərdir. Bu isə A, B, M düz bucaqlı üç bucağının alınması deməkdir. Əlbəttə ki, AC parçasının uzunluğunun 56 olduğunu nəzərə alsaq, MD parçası ilə AC parçaları bərabərdir. Yəni, MD-nin də uzunluğu 56-dır. BD-nin uzunluğu 100 olduğundan, BM parçasının uzunluğunu 100-dən 56 çıxaraq 44 olaraq tapırıq. Bu isə A, B, M düz bucaqlı üç bucağında hipotenuzun 125, katetin birinin 44 olduğunu göstərir. Verilənlərə əsasən AM katetinin uzunluğunu tapmaq tələb olunur. Əvvəlcə Pifaqor teoremini ifadə edək. 125-in kvadratı bərabərdir, yəni hipotenuzun kvadratı bərabərdir. Katetlərin kvadratlar cəmi 44-ün kvadratı üstəgəl x kvadrat. Təbii ki, bu bərabərlikdən x kvadrat bərabər 125-in kvadratı çıx 44-ün kvadratı. Gördüyümüz kimi, verilən ədədlərin kvadratları nisbətən böyük ədədlərdir. Və əlbəttə ki, bu bərabərlikdən x-i tapmaq üçün müxtəsər vurma düsturlarını xatırlamaq lazımdır. Yəni, x kvadrat bərabərdir. A kvadrat çıx B kvadrat düsturunu yadımıza salsaq, A çıx B, A üstəgəl B. Onda o düsturu bu bərabərliyə tətbiq etsək. 125 çıx 44 və 125 üstəgəl 44. Bu isə x bərabərdir. 81-in hesabi kvadrat kökünün 9, 169-un hesabi kvadrat kökünün 13 olması deməkdir. Və bu bərabərlikdən 9 vur 13, x tərəfinin uzunluğunun 117 vahid olduğunu tapdıq. Dəyərli şagirdlər, beləliklə biz sizinlə bugün düz bucaqlı üç bucağın tərəfləri üçün Pifaqor teoremini öyrəndik. Qeyd etdik ki, Pifaqor teoremi belə ifadə olunur. Düz bucaqlı üç bucaqda hipotenuzun kvadratı katetlərin kvadratlar cəminə bərabərdir. Və bu teoremin tətbiqi ilə bir neçə nümunəni həll etdik. Video dərsi təkrar izləməyi və dərsliyinizdə olan nümunələri sərbəst şəkildə həll etməyi unutmayın. Sağ olun, uğurlar. Salam, əziz 8-cilər, sizləri xoş gördük. Bugün sizinlə istilik miqdarı mövzusunu öyrənəcəyik. Belə bir sualla sizə müraciət edirəm. Fincandakı ilıq çayı nə qızdır? Təsəvvür edin ki, özümüzə çay süzmüşdük və yaddan çıxmışdı, qalmışdı. Bir qədər sonra həmin
çayı, fincandakı çayı atmadan qızdırmaq istəyirik. Bu zaman nə edəcəyik? Yəqin ki, çayınki gətirərək onun üzərinə isti su tökəcəyik. Bəli, fincandakı çay soyumuşdu. İndi onun üzərinə isti, daha qaynar bir çayı tökməklə onu müəyyən bir temperatura qədər qızdıra bildik. Burada nə baş verdi? Burada çaydandan tökdüyümüz qaynar suyun daxili enerjisi fincanda olan soyumuş çayın daxili enerjisi ilə bir-birinə istilik mübadiləsi olaraq çaydandan tökülmüş suyun daxili enerjisi azaldı, fincandakı suyun daxili enerjisi isə artdı. Görəsən, niyə? Bəli, cisimlər arasında istilik vermə ilə baş verən daxili enerjinin dəyişmə prosesi istilik miqdarı adlanan fiziki kəmiyyətlə xarakterizə olunur. Yəni, istilik miqdarı, istilik mübadiləsi zamanı cismin aldığı və ya verdiyi enerjidir. O, Q hərfi ilə işarə olunur, yəni istilik miqdarı Q hərfi ilə işarə olunur, vahidi isə 1 joule-dur. Bundan başqa, istilik miqdarının digər vahidi də var ki, bu sistemdən kənar vahiddir. Demək olar ki, siz bunu daha çox işidirsiniz. Bu vahidin adı kalori, bəzən isə, yəni onu törəmə vahidi olaraq kilokalori kimi ifadə edirik. Kalori 1 qram suyu 1 dərəcə selsi qızdırmaq üçün tələb olunan istilik miqdarıdır. Və kalori ilə joule arasındakı əlaqə isə 1 kalori təqribən 4,19 joule-a bərabərdir. Bu kalori haqqında məlumatı sizə nəyə görə verdim? Kaloridən adətən ərzağın energetik əhəmiyyətini dəyərləndirmək üçün istifadə olunur. Yəni, biz hər hansı bir qidanı yiyən zaman deyirik ki, bu daha kalorilidir, bunun kalorisi azdır, aşağıdır. Belə-belə ifadələri yəqin ki, işlədirsiniz. Ona görə də belə bir məlumatı sizə çatdırmağı özümə borc bildim. Orqanizmin kalori hissəsini, yəni ərzağın içərisində olan yağlar, zülallar, karbohidratlar orqanizmin o kaloriya olan ehtiyacını ödəyir. İndi isə gəlin dərsimizi davam edək və belə bir araşdırma aparaq. Biz dedik ki, qızan zaman aldığı, soyuyan zaman verdiyi enerjinin miqdarına istilik miqdarı dedik. İndi bəs bu istilik miqdarı nələrdən asılıdır? Birinci, gəlin araşdıraq görək, o kütlədən necə asılıdır. Şəkildə 2 qab verilib. Onun birinin içərisində 100 qram su, digərinin içərisində 50 qram su var. Və başlanğıc temperaturları şəkildə gördüyünüz kimi hər ikisininki 20 dərəcə selsidir. Onların içərisinə qaynar su tökərək hər ikisini 90 dərəcə selsiyə qızdırmaq, çatdırmaq üçün müəyyən qədər istilik verməliyik. İndi sizə belə bir sual verirəm. Kütlələri müxtəlif, maddələri eyni. Başlanğıc temperaturları eyni olan mayeni 90 dərəcəyə qədər qızdırmaq üçün bunlardan hansına daha çox istilik vermək lazımdır? Aydın məsələdir ki, hər biriniz söyləyəcəksiniz ki, birinci qabdakına. Əgər sizə sual versək ki, niyə? Cavabı belə olacaq. Onun kütləsi daha çoxdur. Deməli, istilik miqdarı maddənin kütləsindən asılıdır. İkinciyə baxaq. Bu dəfə həmin qabların içərisində eyni miqdar su var. Yəni, hər ikisi 100 qramdır. Onlardan hər ikisinin başlanğıc temperaturları eynidir. Son temperaturları birinci qabı 50 dərəcə selsiyə qədər qızdırırıq, ikincini 70 dərəcə selsiyə qədər qızdırırıq. Sizə sual olunur. Bunların hansına daha çox istilik vermək lazımdır?
Yəni, hansının temperatur dəyişməsi böyükdür? Temperatur dəyişməsi son temperatur, çıx əvvəlki temperatur və biz buna deyəcəyik delta T. Mən bunu siz ilk dəfə gördüyünüzdən bir qədər bu haqda məlumat verim sizə. Onun başlanğıc temperaturunu T1, son temperaturunu T2 adlandırırıq. Əgər burada temperatur dəyişməsindən danışırıqsa, onda belə yazacağıq. Delta T bərabərdir. Sonuncu temperatur çıxılmış əvvəlinci temperatur. Yəni bu delta işarəsini siz ilk dəfə gördünüz. Delta dəyişmə deməkdir. Yəni kəmiyyətin dəyişməsi ikinci halından birinci halına çıxdıqda həmin bu gördüyünüz delta işarəsini yazmaq lazımdır. İndi baxsaq, birinci qabdakı delta T 30 dərəcə Selsidir, ikinci qabdakı delta T isə 50 dərəcə Selsidir. İndi bunların hansına daha çox istilik vermək lazımdır? Əlbəttə ki, hansının ki temperaturunu daha çox dəyişmək lazımdır, ona daha böyük istilik verilməsi lazımdır. Beləliklə, İstilik miqdarı temperatur dəyişməsindən də asılıdır. Üçüncüyə baxaq. Bu dəfə artıq qablarda eyni kütləli, lakin birində bitki yağıdır, o birisində sudur. Deməli, kütlələri eynidir, artıq maddələrin özləri fərqlidir. Hər ikisinin başlanğıc temperaturu 20 dərəcə Selsidir, son temperaturu 50 dərəcə Selsidir. Deməli, temperatur dəyişməsi hər ikisində 30 dərəcə Selsi, delta T bərabər 30 dərəcə Selsi olacaq. Sual olunur, bunların hansını qızdırmaq üçün daha böyük istilik miqdarı lazım olacaq? Bəli, artıq bu sual şəklində qaldı ki, siz bir dənə bu məsələyə diqqətlə yanaşın ki, istilik miqdarı cisimin materialından, yəni maddənin növündən asılıdır. Biz növbəti dərslərimizdə artıq bu suala daha dəqiq cavab verəcəyik. Bugün son olaraq onu deyirik ki, maddənin qızan zaman aldığı, soyuyan zaman verdiyi istilik miqdarı həm onun kütləsindən, həm onun temperatur dəyişməsindən, həm də onun materialından, növündən asılıdır. Bəli, kəmiyyətlər arasında asılılıq növbəti dərsimizdə düstur şəkildə bizə veriləcək. Beləliklə, nə öyrəndik? Biz bugün istilik miqdarı və onun vahidləri. Bir vahidini joule istilik miqdarının vahidi olaraq qəbul etdik, ikinci isə sistemdən kənar kalori. İstilik miqdarının kütlə, maddənin növü və temperatur dəyişməsindən asılılığını bugünkü dərsimizdə öyrəndik. Əziz uşaqlar, beləliklə dərsimiz sona çatdı. Özünüzdən müğayyət olun. Çox sadə gigiyena qaydalarına riayət etməklə bugün ətrafımızda tuğyan edən COVID-19-a asanlıqla qalib gələ biləcəyik. Sağ olun, növbəti dərslərimizdə yenidən görüşənədək. Salam uşaqlar, bugün biz Azərbaycan tarixindən Əfşar İmperiyasının yaranması mövzusunu öyrənəcəyik. Bildiyiniz kimi, 1735-ci ildə Nadir xan Əfşar Səfəvi dövlətinin itirilmiş bütün ərazilərini geri qaytardı və ərazi bütövlüyünü təmin etdi. Bundan sonra Nadir xanın bütün diqqəti hakimiyyət üzərində cəmləşdi. Əslində, 3-cü Abbasın vəkili olan Nadir xan real olaraq bütün hakimiyyətə malik idi. Amma o, bununla kifayətlənmək istəmir və şah taxtına əyləşmək istəyirdi. Nadir xan bilirdi ki, çevriliş yolu ilə hakimiyyətə gəlsə, nə xalq, nə dəyanlar onun hakimiyyətini qəbul etməyə bilər. Ona görə də Nadir xan qanuni yolla hakimiyyətə gəlmək üçün ölkənin nüfuzlu nümayəndələrinin də iştirak etdiyi bir qurultay toplamağı və bu qurultayda özünü şah elan etmək istəyirdi. Gəlin görək, Nadir xan necə şah oldu və Əfşar İmperiyası
necə yarandı? Bu qurultay 1736-cı ildə Muğanda Suqovuşan adlı yerdə çağırıldı. Qurultayda iştirak edənlər taxta kimin çıxacağını maraqla gözləyirdilər. Qarabağ tayfa başçıları olan Ziyadoğlu, 32, Cavanşir, Kəbirli tayfalarının başçıları da bu qurultayda iştirak edirdi və onlar Nadir xanın hökmdar nəslinə aid olmadığına görə onun şah olmasına qarşı çıxdılar. Amma qurultayda iştirak edən əksər nümayəndələr Nadirin tərəfini saxladığına görə Nadir xan istəyinə nail oldu. Beləliklə, 235 illik bir tarixə malik olan Səfəvi dövləti 1736-cı ildə süqut etdi, onun yerində Türk sülaləsinin idarə etdiyi Əfşar dövləti yarandı. Qarabağ tayfa başçılarının Nadir xanın şah olmasına qarşı çıxması təbii ki, onlara baha başa gəldi. Nadir xan şah olan kimi Qarabağ tayfa başçılarını ailəsi ilə bərabər Xorasana sürgün etdi. Amma Qarabağ bəylərbəyliyinin cəzası daha ağır oldu. Bu barədə Mirzə Adıgözəl bəy də Qarabağnamə tarixi əsərində yazırdı ki, Muğan qurultayında Qarabağ bəylərbəylikləri gizlin, aşkar çox çalışdılar ki, Səfəvi sülaləsindən olmayan kimsə taxta çıxmasın. Özgə bir şəxs səltənət balıncına söykənməsin. Elə ona görə də Nadir Şah Qarabağ bəylərbəyliyini ağır cəzalandırdı. Bəylərbəyliyin tərkibində olan Qazax, Borçalı, Şəmşədil mahallarını özündən asılı olan Gürcü hakiminin tabeliyinə verdi. Bu da Azərbaycanın gələcək tarixi üçün uğursuz bir addım idi. Gəlin görək, Nadir Şah öz dövlətini necə möhkəmləndirdi? Daxili siyasəti nədən ibarət oldu? Nadir birinci növbədə öz dövlətinin paytaxtı olaraq Məşhəd şəhərini seçdi. Hətta Təbriz şəhərinin sənətkarlarını da Məşhəd şəhərinə köçürtdü. Nadir Şah həm dövlət idarəsini möhkəmləndirdi, həm də dövlət aparatında islahatlar keçirdi. O, sədrəzəm və baş vəzir vəzifələrini ləğv etdi. Nadir Şah inzibati islahat keçirdi. Səfəvi dövründə mövcud olan 4 bəylərbəyliyi, Çuxursət, Qarabağ, Şirvan və Təbriz bəylərbəyliyini Azərbaycan əyaləti adı altında birləşdirdi və əyalətin hakimi olaraq qardaşı İbrahim xanı hakim təyin etdi. O, yüksək vəzifələri yalnız öz yaxın adamlarını təyin etdi. Hətta onun hakimiyyətini tanıyan şəxslərə belə öz yaxın adamlarından naib olaraq təyin etdi. Yəni, bununla o, daxili siyasətini möhkəmləndirdi, ayrı-ayrı feodalların özbaşınalığının qarşısını aldı. Nadir Şah vergi islahatı keçirtdi. O, vergi toplanması işini qaydaya saldı. Aydın hesablama, sərt nəzarət nəticəsində tezliklə dövlətin gəliri xeyli artdı. Nadir Şahın yaratdığı dövlət dini yox, dünyəvi dövlət idi. Artıq ruhanilər dövlət işlərinə buraxılmır və ruhanilərin mövqeyi get-gedə zəifləyirdi. Hətta Nadir Şah ruhanilərin öz səlahiyyətlərini istifadə edərək sərvət toplamasına da qarşı çıxdı. Beləliklə, mərkəzi hakimiyyət möhkəmləndirildi. Nadir xan güclü bir ordu yaratdı. Məhz elə bu ordunun da hesabına Nadir böyük bir imperiya yarada bildi. Nadir Şah hərbi uğurlarına məhz bu ordunun hesabına nail olmuşdu. Nadir Şahın yaratdığı ordu Səfəvi dövlətinin dövründə olan ənənələrdən istifadə edilərək yaradılsa da, Nadir Şahın yenilikləri nədən ibarət idi? Nadir Şah İlk növbədə süvari ordu yaratdı və bu ordunun hesabına da Hindistana qədər olan böyük bir əraziləri ələ keçirdi. Nadir Şahın ordusunda yüngül artilleriya, zəmburəkdən istifadə olunurdu. Rəiyyət hərbi qulluğa çağırılırdı. Bir də onu qeyd edeyim ki, Nadir Şahın dövründə həm sarayda, həm də orduda Azərbaycan türkçəsindən istifadə olunurdu. Hətta sarayda Azərbaycan türkçəsində danışmaq kübarlıq əlaməti hesab olunurdu. Bütün fərmanları, qanunları orduya məhz həmin Azərbaycan türkçəsində çatdırılırdı. Gəlin biz müqayisə edək. Əvvəlki dərslərimizdə 1-ci Şah Abbasın apardığı hərbi islahatları bilirsiniz. İndi siz özünüz Nadir Şahın ordu islahatı ilə Şah Abbasın hərbi islahatını müqayisə edin. Uşaqlar, gördüyünüz Səfəvi və Əfşar imperiyalarının xəritəsidir. Baxın, siz özünüz müqayisə edə bilərsiniz. Səfəvi dövlətin ərazisi Dərbənddən İran körfəzinə qədər olan əraziləri əhatə eləyib. Amma Əfşar imperiyasının ərazisi hətta
Mərkəzi Asiya, Əfqanistan və Hindistana, Hind çayına qədər olan böyük bir əraziləri əhatə etmişdi. Nadir Şah güclü bir sərkərdə idi. O, yaratdığı ordu ilə böyük bir imperiya yaratmağa nail oldu. Nadir Şah eyni zamanda güclü bir dövlət xadibidir. Nadir Şah bilirdi ki, güclü bir dövləti yaradandan sonra onun təhlükəsizliyini qorumaq lazımdır. Həm şimaldan, həm cənubdan, hətta dəniz ölkəsi olan bir dövlət dənizdən belə həmin dövlətin təhlükəsizliyini qorumalıdır. Ona görə də Nadir Şahın çox böyük arzusu vardı ki, o həm Xəzər dənizində, həm də İran körfəzində hərbi donanma yaratsın. Bunun üçün hazırlıqlar da gördü. O, Rusiya, Portuqaliya, İngiltərə dövlətləri ilə hərbi donanma yaratmaq üçün danışıqlar da apardı. Amma Osmanlı ilə yeni müharibə başladığına görə bu yarımçıq qaldı. Amma Nadir işi yarımçıq qoymadı, tədbirlərini davam etdirdi. O, Xəzərdə hərbi donanma yaratmaq üçün mütəxəssislərin yetişdirilməsi, sonra top və dənizçilik sahəsində müəssisələrin açılması üçün də xeyli tədbirlər gördü. Bununla da Nadir Şah mərkəzi hakimiyyəti gücləndirdi, dövlət aparatını möhkəmləndirdi. Amma Nadir Şah nə qədər güclü bir dövlət yaratmış olsa da xalqın vəziyyəti gün-gündən pisləşirdi. O da kütlələrin sosial-iqtisadi vəziyyətini yaxşılaşdırmaq üçün hərbi yürüş etmək istədi. Onun məqsədi bu hərbi yürüşdə qənimət ələ keçirmək və xalqın rifahını yaxşılaşdırmaq idi. Amma fikir verin, hərbi yürüş etmək üçün də külli miqdarda vəsait lazım idi. O vəsait kimlə toplanacaqdı? Xalq kütlələrlə toplanacaqdı. O vergi toplanmaq üçün əvvəlcə məhsulla müəyyən olunan vergini pul vergisi ilə əvəz etdi. Beləliklə, xalqın narazılığı artdı və Nadir Şah nə qədər güclü bir dövlət yaratmış olsa da, bu dövlət daxildən zəifləməyə başladı. Uşaqlar, ev tapşırığı olaraq siz Muğan qurultayının Azərbaycan üçün nəticəsi nə oldu? Və Əfşar dövləti ilə Səfəvi dövlətinin inzibati idarə sistemini müqayisə edə bilərsiniz. Uşaqlar, bilirsiniz ki, biz qüdrətli bir dövlətin vətəndaşıyıq. Bu dövlətin gələcəyi sizlərsiz. Dövlətə ağıllı, savadlı olduğu kimi sağlam gənclər lazımdır. Ona görə də hər biriniz sağlamlığınıza diqqət eləməlisiniz. Çox sadə qayda, maska, məsafə və təmizlik. Sağ olun, sağlam qalın.